mənim yerimi həmin adama deyərsiniz. 19-cu əsrin axırlarında Qafqaza səyahət edən fransız yazısı Alexandre Dumas Şamaxıda Mahmud Ağanın qonağı olur. Alexandre Dumas xatirələrində yazır ki, Mahmud Ağa mənim üçün 365 adda xörək və çərəz dolu zəngin bir süfrə açdı. Mən həmin xörəklərin çoxunun dadına yalnız barmağımı batırmaqla baxa bildim. Hüseyin Arif yazır ki, çörəkdir süfrədə yaraşıq, bəzək, açmış qapımızın nə qədər qonaq. Biz çörək vermədik, çörək istəyək. Biz çörək verdik ki, çörəkli olaq. Hüseyin Arif ünvanlı bu bir bənd şeiri deyərkən, elə Hüseyin Ariflə bağlı bir hadisə yadıma düşdü. Çox mötəbər bir məclisdə əyləşən, hər cür naz-nimətlə zəngin süfrədə çörəyə, sözə, hikmətə hörmətsizliyi görən şair ayağa qalxıb, sizlə çörək kəssəm, mənə haram olsun deyib məclisi tərk edir. Atalar necə də gözəl deyib, qəm ye, amma qəm artıran insanlarla heç nə yemə. Dileyli bəylər yazır ki, xeyrin şərin bəzəyidir, mərd çörəyi, ər çörəyi. Bir gün səni utandırar, qardaş, yemə hər çörək. Ağıllı baş bil ac olmaz, zəhmət kimi bir tac olmaz, özgələrə möhtac olmaz, kimin halal var çörək. Namərd dosta xain baxar, fitnə fillə evlər yıxar, süfrə açsa başa qaxar, eylər zəhirmar çörək. Var çoxunu dərdə saldı, xəsis yığdı, kimə qaldı? Ay giləyli, yağdı, baldı, yaxşı dostun şor çörəyi. Dünyada kitablar içərisində ən müqəddəsi Qur'an-ı Kerim, nimətlər içərisində ən qiymətlisi çörək. Bir neçə il bundan əvvəl İspaniyada keçirilən maç zamanı Beşiktaşın qapısına azarkeşlik edənlər meydançıya çörək atırlar. Qapçı çörəyi ayaqlar altında qalmasın deyə öpüb göz üstə qoyarkən onun bu hərəkətini böyük heyranlıqla hər kəs alqışlayır. Deyirəm ki, qəribədir, biri atır, təzada bax, biri ötür. Allahın vəh mələyi Həzrəti Cəbrail buyurub ki, iki hal üçün mən mələh yox, dönüb insan olmaq istərdim. Bir, valideynə, ata-anaya qulluq etmək üçün, bir də yerə düşən çörək qırıntılarının huzurunda baş əyib, əyilib onu götürmək üçün. Odur ki, deyirəm çörəyin satışda qiyməti ola bilsin ki, ucuz, tərəzidə çəkisi yüngül ola bilsin. Amma bir süfrə başında kəsilən bir tikə çörəyin dəyəri dəyirman daşından da ağırdır. Köhnə kişilər dost ilə bir süfrə başında kəsdikləri çörəyi müqəddəs bilib, həyatda çox qəbahətləri də elə həmin kəsilən çörəyin hörmətinə bağışlayıblar. Yəni, kişilik ortada tutanda qərar, duz çörək kəsmişik deyib babalar. Həm də onlar hər süfrədə, hər yetənlədə çörək kəsməyiblər. Deyiblər ki, başa vurar, çirpiyə qaşa vurar, yemən namərd çörəyin, qaytarıb başa vurar. Zaman elə gəlib ki, heç kəsin çörəyi öz bacasından başına asanca tökülmür. Hər kəs öz çörəyinin fəhləsidir. Yəni, çörəyimiz daşdan çıxır. Çörəyi daşdan çıxmaq bir halallıqdır. Bir igidlik, ərənlik, bir qəhrəmanlıqdır. Deyirəm, eybi yox, çörəyimiz daşdan çıxsın,
Amma çörəyimizdən daş çıxmasın. Kiminə qan tərlə daşdan çıxırsan, kiminin üzünə bol olan çörək. Kiminin ağzında zəhər dadırsan, kiminin ağzında bal olan çörək. Kimi süfrə açar, bismillah deyər, kimi səni yeyər dizinin üstə, kimi saya salmaz, tapdıyıb keçər, kimi öpüb qoyar gözünün üstə. Odur ki, biri atır, biri öpür. Çörək, sənin nə günahın? Hər ağızda dadım bir cür. Çörək, sənin nə günahın? Əkib, biçib dolanan var. Yeyib, doyub, həm danan var. Min cür yolla dolanan var. Çörək, sənin nə günahın? Kim özün doğru sayanda, yalan gerçək döndün anda, kəsən də biz, tapdıyan da. Çörək, sənin nə günahın? Çörək, sənin nə günahın? Eviniz çörəkli, ömrünüz bərəkətli olsun.